Ermənistan mediası və Telegram kanalları sensasyon bir məlumat yayıblar. Məlumatda iddia olunur ki, Qarabağdakı erməni silahlı birləşmələri yaxın zamanda tərk silah ediləcək. Xəbərin qaynağı kimi Ermənistanın Vatikandakı keçmiş səfir, sabiq prezident Serj Sarkisyanın kürəkəni Mikhail Minasyan göstərilir. Minasyan deyib ki, Nikol Paşinyan və Vaqarşak Artunyan artıq buna razılıqlarını veriblər. Sitat: Artsaq millisinin ya da Artsaq qvardiyasının və ya daxili polisin adının verilməsinin fərqi yoxdur. Problem ondadır ki, Artsaq artıq təhlükəsizliyini təmin edə bilməyəcək. Keçmiş səfir Mikhail Minasyan deyib, qondarma rejimin adından bölgədə yerləşdirilmiş silahlıların Ermənistana bağlı olmasına kimsə də şübhə yoxdur. 10 noyabr 2020-ci ildə imzalanmış üçlü sazişin 4-cü bəndinə əsasən bu silahlılar Azərbaycan ərazilərindən, o cümlədən də Xan kəndi, Ağdərə, Xocalı, Xocavənd və hər yerdən çıxarılmalıdır. Azərbaycan bunda israr edir. Bütün formatda bu məsələni qaldırır və görünən budur ki, bu israrın nəticələri vardır. Ermənistana bağlı silahlılar məhz 10 noyabrda imzalanmış saziş əsasında Azərbaycandan çıxmalı, onların yerinə Rusiya sülhməramlıları dinc erməni əhalisini qorumalıdır. Proses bu sonluğa doğru başlayıb. Bundan sonra da məlumdur. İlk növbədə Ağdərə-Kəlbəcər yolu açılacaq. Daha sonra Xan kəndinə Azərbaycan əhalisi qaytarılacaq. Daha sonra qarışıq əhali yaşayan məntəqələrdə Azərbaycan polis idarələri qurulacaq, orada fəaliyyət göstərmək üçün yerli ermənilər də işə alınacaq və s.